23 fevral Rusun bayramıdır. 26 iyun hərbiçilərin bayramıdır. 8 noyabr yalnız 44 gündə döyüşənlərin bayramıdır. Gerdə qalan kişi sayılmır da bu ölkədə. Əziz xanımlar, bu cür bəhanələr gətirib hətta bir ardından da deyirsiniz ki, kişinin günü olmur. Bəli, biz kişilərin günü olmur. 8 Martda qaçırıq nisiyə, kisiyə, borc, xərc. O qonşudur, bu tanışdır, bu qohumdur, bunları təbrik edirik. Yəni, bu da nə deməkdir? Azərbaycan kişisi, Azərbaycan qadınını həmişə başın üstündə tutur. Təbii ki, hədiyyələrlə insan dəyərli olmur. İnsanın dəyəri, mənəvi dəyər vermək lazımdır insana. Sadəcə bir quru təbrik bu qədər bəhanələrə son qoyardı ki, hansı ki bir quru təbrik, əziz kişilər bayramınız mübarək kimi bir şeylər paylaşsaydınız və yaxud da hansısa kimisə təbrik eləsəydiniz. Unutmayın əziz xanımlar, siz bizim başımızın tacısınız. Sizin başımızı uca eləməyiniz, qeyrətimizi qoruyub saxlamağınız və Azərbaycan qadını adını qorumağınız həmən gün bizim bayramımızdır. Balalarımızın başının üstündə durub onlara tərbiyə verdiyiniz gün həmən gün bizim bayramımızdır. Qapıları üzümüzə açıb üzümüzə xoş söz söyləməyiniz həmən gün bizim bayramımızdır. Unutmayın ki, Azərbaycan oğulları siz varsınız deyə Azərbaycan oğludur. Sizin varlığınız bizə hədiyyə və təbrikdir. Var olun Azərbaycan xanımları, buradan da kişiləri salamlayıram. Köhnə əmilər, dayılar, köhnə kişilər, babalar, bayramınız mübarək olsun. Allah sizi qorusun. Var olun Azərbaycan xalqı.